Başa. Hə, deməli uşaqlar, bax burada çox sadədən başlayıb 8-ə qədər, 8 dənə məsələ düşünmüşəm. İnşallah ki, çox da vaxtınızı da yaxşı yazmamışam, almamaq şərti ilə bunları işləyəcəyik. Əsas məqsəd ifi və dövrləri bir qədər də təkmilləşdirməkdir. Başa düşürəm ki, bəziləriniz hal-hazırda telefondan qoşulub, bəziləriniz kompüterə qoşulub və yaxud da ki, bəlkə də başqa planınız var idi, amma qoşulmusunuzsa ilk öncə təşəkkürlər. Başlayaq vaxt itirmədən uşaqlar. Bax, bu məsələni yəqin ki, birinci məsələ sizə çox rahat gəlir də, düzdürmü? Biz belə məsələlərdə baxırıq ki, bizə nə deyir? 1-dən 10-a qədər. Ekranda görmək istədiyimiz budur da. 1, 2, 3, 4, ta ki gəldi 10. Və mənim görürəm ki, burada bir başlanğıc qiymətim var və bir də son qiymətim var. Deməli, nə etməliyik burada? Siz deyin, mən yazdım. Ben burada while'dan işarə istifadə edəcəyik, yoxsa? Aha, eləyə bilərik. Neçədən Birinci başlayırıq? Neçədən başlayırıq biz? Birdən. Neçəyə qədər gedəcəyik? Ona. 10-a qədər. Hə, Yəni deməli, A kiçikdir 11-ə yaza bilərik elə. yaza bilərik. İndi Hə. A-la yaza bilərik. O zaman bax belə yazaq da. Siz A yerinə i də yaza bilərik. Mən adətən i-yə öyrəşmişəm. Fərqi yoxdur. I-ni görən ki, yəni bilirik ki, həmin bu ortada dəyişən ifadə et də. I kiçikdir, bərabərdir 10 yaza bilərik. Düzdür? 10-a qədər gedəcək. Bax 10 da kiçik bərabərdir. Bu arada kiçik bərabərdə bir də sizə dediyimiz kimi yazırıq. Kiçikdir işarəsi, sonra bərabər işarəsi. Amma neçədən başlayacaq? Biz saymağa başlayanda biz deyirik nədir? 1, 2, 3, 4. Amma bizə heç kim demir ki, 1-dən başla ha saymağa. Düzdür? Müəllim girir, görün burada neçə uşaq var? 1, 2, 3, 4 belə gedir də yəni. Müəllimə heç kim demədi axı 1-dən başla. Amma bu proqram elə deyil. Biz bu proqramda deməliyik IPython ya da iFlow sən 1-dən başlayasın ha. Çünki mən deyəcəm ki, başla saymağa, soruşacaq ki, neçədən başlayayım. Düzdür? Odur ki, bunun başlanğıc qiymətini verməli. Yəni ona görə i-nin başlanğıc qiymətini 1 yazırıq. 1-dən başlayacaq, hara qədər gedəcək? 10-a qədər. Düzdür? Və 10-a qədər gedəndə ekranda o zaman ifadələri də göstərsin. Bax, hər dəfə nəyə göstərsin? i-ni göstərsin. Biz də bilirik ki, bu proqramda bir dənə bura nə əlavə etməyimiz lazım? Kağızda bu şəkildə yazsaq da, bu proqramda bir dənə nə edirik? Declare əlavə edirik. Yəni istifadə edəcəyimiz dəyişənləri bura göstəririk. Amma bir dənə bunu çalışdırıram, sonradan bir dənə düzəliş edəcəm. Bax, çalışdırıram, hal-hazırda birlər görürsünüz ekranda. Bu proses hal-hazırda davam edir ha. Yəni mən bir dənə bunu dayandırım da daha yaxşı görəcəksiniz. Baxın, mən bunu çəkdim. Görürsünüz, bu qədər bir çıxa-çıxa Hani gedir. əvvəl qoymalıydıq. Nə qoymalıydıq? Array orada. Array. Var. Nədir o? O intin yerinə. Yox. Bax, indi Müəllim, onun outputun altına əslin A bərabər, i bərabərdir i plus 1. niyə? Bir Hər dəfə artsın bir deyə. vahid artırsın. Bir artsın, bəli. Alt bax, burada necə işlədi? i bərabərdir 1. 1 ondan kiçik bərabərdir. Bəli, deyir 1-i çıxartdı. Təzədən i yenə də 1 qalıb axı. Deyir 1 ondan kiçik bərabərdir. True, bəli. Yenə 1-i çıxartdı. 1 ondan kiçik bərabərdir. Bəli, yenə 1-i çıxartdı. Aydındır? Bu 1-i çıxarda gedir. Burada yadınızdadır biz alqoritmin xassələrini öyrənəndə demişdik ki, alqoritm nə idi? Nəticə verməsi lazım idi və sonlu sayda hərəkətlər ardıcılığına gedir. Bax, görürsünüz, burada artıq sonsuz oldu. Deməli, biz bəli, burada i-ni artırmalıyıq ki, i bir vahid artsın və getsin, həm növbəti dəfə 2-ni 3-ü çıxartsın, həm də artıq gəlsin burada dövr bitsin. Düzdür? Və mən bunu çalışdırıram. Bax, görürsünüz, 1-dən 10-a qədər ədədləri ekranda göstərmiş oldu. İndi sizə bir dənə belə bir sual verirəm. Sizcə i-nin son qiyməti neçə oldu? 10. 10. Niyə 10? Çünki ona bərabərdir. True, sonra qutarır da. 10 ondan kiçik 11 ola bərabərdir. bilməz. 10 ondan kiçik bərabərdir. 10 ona bərabərdir. Bərabərdirsə turu işləmir. O zaman onu çıxartdır. Yəni i 10 olanda bu şərt səhvdir ki, Müəllim, i 10 olanda orada onu çıxardır.
Ondan sonra üstünə 1 gəlir deyə. Təzədən o bir də işləmir də. Yəni 11-i çıxartmır da. Mən demirəm ki, axırıncı qiymət nə çıxır, onu soruşmuram. İ'nin aldığı son qiymət neçədir, onu soruşuram. Baxın uşaqlar, bax gedirik, addım-addım gedirik. Bax bu hissəni başa düşək. Bu arada uşaqlar, mən sizi belə deyək də izləmirəm də kim mikrofonu açıqdır, kim görüntünü atıb atmayıb. Dərs keçirik də. Yəni fikriniz burada olsun. Hər an mikrofonunuzu atıb, ümumiyyətlə mikrofonu çalışın bağlamayın. Hər an mənim suallarıma da anında cavab verəsiniz. Mikrofonu bağla, aç, vaxt getməsin yəni. Baxın, i neçədir başlanğıcda? 1. Razısınız? Bəli. Bəli. 1. Tamam, biraz bunu böyüdək o zaman. 1. 1 ondan kiçik bərabərdir, bəli. 1-i çıxartdı. Doğru. i nə oldu? 2. 2 ondan kiçik bərabərdir, bəli. 2-ni çıxartdı. i neçə oldu? 3. Nəsə qaranlıq qalsa deyərsiniz ha. Təzədən gəlir bura. Bax, dövr burada işləyir. i 3 oldu. 3 ondan kiçik bərabərdir, bəli. 3-ü çıxartdı. i oldu 4. Düz üstünə 1 gəldik də. Gəlirik bura. 4. 4 ondan kiçik bərabərdir, bəli. 4-ü çıxartdı. i neçə oldu? 5. Doğru. Gəlirik bura. 5 ondan kiçik bərabərdir, bəli. 5-i çıxartdı. i neçə oldu? 6. 6 ondan kiçik bərabərdir, bəli. 6-nı çıxartdı, bu oldu 7. Düzdür? Bura gəlirik. 7 ondan kiçik bərabərdir, bəli. 7-ni çıxartdı, i neçə oldu? 8. Gəlirəm, 8 ondan kiçik bərabərdir. 8-i çıxartdı, i oldu 9. 9 ondan kiçik bərabərdir, yenə də hə. 9, i neçə oldu? 10. Bax, diqqətlə baxın. 10 ondan kiçik bərabərdir, bəli. 10-u çıxartdı, i neçə oldu? 11. Düzdür? i 11 oldu ki, gəlib burada axı yoxlaması lazımdır. 11 ondan kiçik bərabərdir. False. Yox. O zaman dövr bitməsi lazımdır. Başa düşdük? Bəli. Hə, deməli, bax, odur ki, bax, bu şeydə diqqətli olun. Bu video niyə belə elədi? Hə, yəni birinci, deməli, i-nin aldığı son qiymət dövrün bitməsi üçün alacağı ilk qiymətdir də, yəni belə deyim. Çünki 11 olmalıdır ki, şərt pozulsun. Axı onda dövr işləyir. Aydındır? Bax, məsələ budur. i-nin son qiyməti 11-dir, amma təbii ki, ekranda görəcəyimiz ifadələr bunlardır da 1-dən 10-a qədər. Aydındır bu sual? Deməli, Bəli. gəlin bunu save edək. Hara save edək? Download olsun və burada yazıram 9'lar əlavə. Yazsın 1. İndi yüngülvarı dəyişirik. Yüngülvarı dəyişdiyimiz budur ki, save edəmişim. 1-dən 10-a qədər yox, 1-dən n-ə qədər. 10 həmişə 10'dur. N isə bir dəfə 10 da ola bilər, 5 də ola bilər, 3 də ola bilər. Deməli, n-i mən nə etməliyəm? Klaviaturadan daxil etməliyəm. Doğru? O zaman baxın, gəlirəm burada. Bunu kopyalayıram. Ctrl-N və gəlirəm bura. Bax, pass dedim. Bunu yapışdırdım bura. Bir dənə n ədədi daxil edin. Daxil etmək üçün də inputdur da. Bunu bilirsiniz. N daxil elədim. 1-dən 10-a qədər yox. Hara qədər getsin? N-ə qədər. Yenə. Yenə kimi. İndi baxırıq uşaqlar. Mən bunu çalışdırıram. Çalışdırmadım. Niyə? Çünki gəlib burada n-i tanıtmam lazımdır. Baxın, yoxlayıram burada uşaqlar. N-i mən 6 daxil edirəm. 1-dən 6-ya qədər. Düzdür? Gəlirəm 3 daxil edirəm. 1-dən 3-ə qədər ədədləri çıxartdı. Yəni necə yazacağımsa təbii ki 10-a qədər gedəcək. 100 yazacağımsa gördüyünüz kimi 1-dən 100-ə qədər gedəcək. Düşünürəm ki bunu artıq bildiniz də. Əsas bu proses idi. Bunu da başlayaq. Bax, ekranda çıxardır, sonra üstünə 1 gəlir. Və n-ə qədər. N də daxil olduğuna görə bu şəkildə işlədi. Bunu da yazıram 2. Məncə problem yoxdur. Gəlirəm 3-cü. İndi 1n aralıqda mən istəyirəm düz ədədlərin sayını tapım. Bunu necə tapa bilərik? Ben burada 2n üstəgəl 2 kimi yaza bilərik də, i üstəgəl 1 yerinə. Aha, üstə bir yerinə 2 yazsam, nəticə düz verəcək. Yox, xeyr, elə yox. 2n üstəgəl 1, 2, yox da 2n çıxılsın 2. Yəni ardıcıl cüt ədədlərin düsturu da. Ha, elə onu yazana qədər. Bax, bir dənə bunu çalışdırıram. Neçədən başlayır i? 1. Birdən. Gələn dəfə neçə olacaq? 2-dən 3.
Növbət dəfə 5. Bu deməli nəyin tapılmasıdır? Tək ədədlərin. Yox, tək ədədlərin netliyə qədər tək ədədlərin. 12 yazmışamsa 12 Belə qədər bilim. tək ədədləri çıxartdı. Düzdür? Bəli. Bu arada bunu da save edək. 1 n aralıqda tək ədədlər. Hə, deməli onsuz da 1-dən sonra 2 gəlir də. Mən 2 qoysam, düzdür? Hı. Bu nə olacaq? Məsələn 60 yazıram. 60-a qədər neynədir? 2-dən başladı. Təbii 1 dediniz. Ədədləri Bəli, tək cütləri çıxartdı. Bu bir variantımız olsun, cütün tapılması. Birinin arasında cüt. Amma bu variantı həmişə tətbiq edə bilmirik. Niyə? Çünki belə deyək də başlanğıc qiyməti bəzən bilməyə bilərik ki, o neçədən başlayacaq. Ona görə indi burada bildik ki, 2-dən başlatdıq. Odur ki, bax digər məntiq olaraq belə bir şey fikirləşirik. Müəllim, true olan yerə if yazıb eləyə bilərdik də. Hə, ay sağ ol. İndi if-ə gəlirik də, if. Bax bu aralıqda. İndi 2-dən yenə başlada bilərik, amma dediyimizi nəzərə alsaq 1-dən başlada bilərik. Bu da 1 vahid artmağında qalsın, fərqi yoxdur. Bax burada mən bir dənə şərt verəcəm. Bax dövrü bildiniz ha, dövr çıxdığı qayıtdı özünə. Bu dövrdür. Bax bunun içərisində if verirəm. If-də bax hə var, yox var. İndi deyirəm ki, biz cüt ədədin nəyə görə deyirik ki, bu ədəd cüt? Cüt ədədin nətər bilirik ki? İkiyə qalxmış olan. Bölünəndə qalxmalı. bir qalsa bölünmez. Tam bölünürsə, düzdür? En faizi ki, bərabər 0-dırsa deməli cütdür də bu. Hə, cütdürsə o zaman ekranda göstərsin. Baxın, burada yazıram. Bax, əgər ədəd 2-yə bölünə, qalıqda 0 Mənim alınırsa, 10 faizi yoxsa i faizi ki. i faizi ki, bəli. i-ni bölürük. Bax, bu ədədi böləndə qalıqda 0 alınırsa, output i. Düzdür? i-ni çap elədik. Qalıqda 0 alınmırsa, deməli ədəd təkdir. Düzdür? O zaman ehtiyac varmı ki, nəyəsə çıxartsın? Yox. Bax, budaqlanmanın görürsünüz, natamam hissəsidir. Bir tərəfdə iş gedir, digər tərəfdə iş getmir. Natamam. Burada da iş geçsəydi, buna deyəcəkdi tam. Amma i isə hər zaman artacaq da, yəni. 1-i 2-yə böləndə, bax, məsələn, ilk başda i 1-dir. 1-i 2-yə böləndə qalıqda 0 alınır. Yox, false gəldi bura. i oldu 2. Təzədən 2 bu şərti ödəyir, bəli. 2-ni 2-yə bölən qalıqda 0 alınır, bəli. 2-ni çıxartdı. i neçə olmalıdır? 3 olmalıdır axı. Ya bunu belə yaza bilərdiniz. Həm burada i-ni artıra bilərsiniz, həm də burada i-ni artıra bilərsiniz. Düzdür? Amma bu işgəncəni verməkdənsə elə belə saxlamaz. Onsa burada gəlir artacaq da, yəni. Bir növ su boruları kimi fikirləşməyin uşaqlar. Su buradan gəlir, buradan da gəlir. Sayğac burada yazır. Hər su keçdikcə başlayır bunu yazmağa, yəni. Sirli su gəlsə də, təmiz su gəlsə də burada sayğac, şotçik burada, yəni. Və çalışdırsam yenə də baxın uşaqlar, 9 yazıram. 2, 4, 6, 8 ekranda verdi, yəni. Bildik, bunu başa düşdük. Bəli. Deməli, bu da nə deməkdir? 1-in aralığında cüt ədədlər 2. Bunları save elədik. Sonra gəlirəm digərinə. Burada artıq 1-dən də başlayır. Bax, görürsünüz, addım-addım gedirəm də. Bax, ardıcıl gedirəm ki, bunlar hamısı 1-dən 10-a, 1-dən enə, yenə 1-dən enə bunu yazmışdır. İndi 1-i də demirəm. A ilə B arasında. Deməli, mən bu parça şəklində fikirləşirik. A ilə B arasında, yəni A da daxildir, B də daxil. Hər ikisi mən daxil edəcəm. 5, 20 daxil edəcəm. Bu aralığındakı nəyə yoxlayacam? 5-ə bölünən ədədlərin hətta cəmini yoxlayacam. İndi birinci növbədə 5-ə bölünən ədədləri yazaq, sonra cəmini tapacağıq. Bax, bunu yenə də götürürəm. Ctrl-C, Ctrl-N və gəldim bura, paste edim, bura yapışdırdım. AB demişik deyə burada A yazırıq. O zaman bir dənə də input deyəcəyik. Baxın, A və B-ni daxil etdik. Necə? Orada A və B-yi declare eləmədik axı. Eləyəcəyik, ondan arada, onu ən axırda eləyə bilərik. O declare bizim ən sonuncu işimizdir. Yəni, bizə əsas lazım bu sxemin prosesi görə bilək. Bayaq 1-dən n-ə qədər yazmışdıqsa, i nə qədər kiçik bərabər n yazırdıqsa, indi də nədir? AB. A, B, B. Bu misalda nəzərə alırıq ki, bu tip misalda. Yəni AB-dən kiçik bərabərdir. Aydındır? Çünki AB-dən böyük olsa, o zaman bu şərtimiz ödəməyəcək. Gəlir onu da ayrıca nəzərə. Baxın, nə qədər ki AB-dən kiçik bərabərdir, biz nə edəcəyik? A faiz 5 bərabərdirmi 0-a? Düzdür? Bəs nə artacaq? Elə bir təzə. i artacaq.
Bəli, yox, xeyr, A artacaq. Artırıq. A artacaq. Bəli. A artır ki, həm növbəti ədədi yoxlaya bilsin, həm də axırda dövr bitsin də, yəni düzdür. Və ekranda da o zaman i-ni yox, A-nı çap edirik. Bax, indi sən dediyi burada əlavə edə bilərik. Tutaq ki, biz bura yazıq A-nı, B-ni bura yazıq. Yoxlayaq görək ki, biz hal-hazırda nəyi tapmışıq? Yoxlayıram, bax, A-nı daxil edirəm 6, B-ni daxil edirəm 23. Ekranına verdim 10, 15, 20. Sizcə nəyə tapdım? Beşə A bölünən ilə B ədəd. Beş arasında 5-ə artmasını. bölünənləri. 5-ə bölünən ədədləri tapdım. Həmişə Düzdür? bunu. Və mən gəlib, yaxşı, 5 yazıb 23 yazsaydım nə olacaqdı? Gördüyünüz kimi 5 və 20 arasında çək. bəli, 5-in özü də çıxdı. Yəni 5 də daxil, axırıncı ədəd də daxil. Yəni kiçik bərabərdir B yazdığımıza görə. İndi bu hazır. Amma mənim məsələn şərtində bunu istəmirdim. Və 5-ə bölünənlər. Mənə lazımdır ki, 5-ə bölünənlərin cəmini istəyirdim də səhv eləmirəmsə. Bəli, sayını da yox, Bəli. cəmini də. Uşaqlar, deməli bax bu tip yanaşmada necə edirik? Bizim belə deyək də, əlimizdə 5 kiloqram, daha doğrusu belə deyək də, ilk başda əlimizdə heç nə yoxdur. Düzdür? Bunu biz bilirik də, başa düşürük. Mən məsələn desəm ki, Cəfər, sənə 5 kiloqram kartof versəm, əlində neçə kiloqram kartof olacaq? Nə deyəsən? Beş. Deyəsən 5 kiloqram. Sən avtomatik olaraq fikirləşdin ki, mənim əlimdə indiyə qədər kartof yox idi deyə 0 kiloqram idi. 0-ın üstünə 5 gəldiyə görə 5 deyirsən. Aydındır? Bax, bayaq dediyim məntiqi yenə də burada tətbiq edirik. Burada da həmin bu proqrama deməyimiz lazımdır ki, bax, sənin əlində ilk başda 0 kiloqram kartof var ha. Aydındır? İndi kartofu nümunə olaraq deyirəm də, yəni. Yəni 0 buna bildirməliyik. Növbəti dəfə də 0-ın üstünə gəlir. Çünki biz bunu tətbiq etməliyik. İndi bax deyirik ki, A 5-ə bölünürsə, o zaman neyniyək? Bunu artıq silək. O zaman bax, Cəm bir də kilosu. əməl bloku götürürük. Həmin bu dəmimizin üzərinə nə gəlirik? A-nı gəlirik. Aydındır? 5-ə bölünənləri bax toplayırıq. Və cəmləyib nəyə bərabər edirik? A-ya. Bəyə. Cəm. Cəmə. Cəmə. Düzdür, cəm bərabər cəm plus. İndi cəm yerinə S yaza bilərsiniz, K yaza bilərsiniz. Fərqi yoxdur. Mən belə yazdım ki, anlamaq ya da sam yazırlar bəzən bu şəkildə. Və cəmləyəcək bunu. Bu arada bura o zaman cəmi əlavə edək. Cəmi yazıq bura. Bizə lazım deyil ki, hər dəfə cəmin nəticəsini çıxarsın. Bizə lazım ki, toplasın. Ən axırıncı qiymət onsa dövr bitəndən sonrakı qiymət qalacaq da, yəni. O zaman dövr bitəndən sonra bax bir dəfə çıxarsın cəmi. Ona görə bax false-a veririk. Bu dövr bitəndə, dövrün içində yazsaq, hər dəfə nəticəni çıxardıq. Axı bizə hər dəfə lazım deyil. Bax cəmi burada çıxartdıq. Və yoxlasaq, məsələn mən daxil edirəm 5 və 16. Hətta 15 yazıram. 5 var, 10 var, 15 var. Düzdür? 30 çıxartdı. Düz çıxartdı, düzdür? Bax, istəsəz bax, cəmi hər dəfə nəticəsini çıxarsın deyil. Burada yoxlaya bilərsiniz. Baxın, dövrün içərisinə verəcəksiniz. Bax, hər topladıqca cəmi çıxardacaq. Və bir qədər də sürəti azaldıram. Slow deyirəm və yoxlayıram. Baxın, buradan görürsünüz, proses necə gedir. Bax, mənə deyir ki, bax, bu aşağıda yazır. Görürsünüz, A üçün bir dəyər daxil elə. Daxil edim 5-i. Enteri vurdum, bax, keçdi B-yə. Deyir ki, B üçün bir dəyər daxil elə. Bunu da daxil edim. 10 olsun. Çox böyük ədəd deməyək, bax, getməsin. Baxın, cəm 0. A kiçik bərabər B-dir. Gördünüz, bax, bu şərt ödəndi. 5-i gəldi artıq. Sonra gəlir, bax, 6, 7, bax, A artır hal-hazırda, düzdür? 10 olana qədər A artacaq, 1 artıraq A. Bax, indi onu çıxardacaq. Daha 15-i də üstünə. Aydındır. Bax, 15 burada çıxartdı, təzədən burada da bir dənə output vermişik yaxı. Bir dənə də buna görə çıxartdı. Yəni, yekunda 2 dəfə 15-i gördük. Bildiniz də uşaqlar, istəsəz A-nı da çapa verə bilər. Yəni, seçim sizindir. Hər dəfə nəticəni görmək istəsəz, ilk başda uşaqlar, bunları eləməkdə problem yoxdur. Yəni, istəsəz hətta bunu silib tam olaraq baxın. Baxın, həm cəmin qiymətini görəcəksiniz, həm də A-nın qiymətini görəcəksiniz. A-nın başlanğıc qiyməti yenə də yaxşı kimi yazacağım. 5 yazıram. B-nin də qiymətini 10 yazıram. Baxın uşaqlar. Şərt ödəndi, bəli. A faiz 5, bəli.
Cəmin üstünə A gəl. 5 gəldi, 5-i çıxart. A olacaq və 6. Təzədən gəlir bu tərəfdə. A olacaq 7. A olacaq 8. Aydındır. A olacaq 9. 9'u çıxardacaq. A olacaq 10. 10'u çıxardacaq. Bax, növbəti dəfə burada artıq bu şərt ödəniləcək deyə buradan gələcək. 15 eləyəcək və A olacaq neçə? 11. Gördünüz? 10 qoymuşdum. A'nın son qiyməti 11 oldu və nəhayət dövr bitdi. Yavaşladıb belə də baxa bilərsiniz. İndi mən bunu artıq səliqəli bir formaya gətirək. Burada hər dəfə ehtiyac yoxdur və onu da böyle yapışdırırıq. Bunu da nə edirik? Full speed deyirik. Bu şəkildə saxlayırıq. Bildik A'dan B'yə deyəndə artıq bu şəkildə yazırıq. 5'ə bölünənlərin cəmi də bu şəkildə yazılır. 5-ci ədədin bölənlərin tapılması. Ədədin bölənləri nə deməkdir? Necə yəni? Məsələn, 8'in bölənləri Ədədin hansılardır? daxilində olan bölünənlər. 1, 8, 2, 4. Aha, niyə 3 demədin? Çünki 3'ə qalıqsız bölünmür. 3'ə qalıqsız bölünmür. 9'un bölənləri? 1, 3, 9. 3, 1, 3, 9. 9'un bölənləri 1, 3, 9. 5'in bölənləri? 5. 2 dənə, 1 dənə 5. 5 və 1. Onun bölənləri 1, 2, 5, 10, hə? Bəli. Hə, tamam. İndi baxın uşaqlar. Burada necə edir? Bax, biz beynimizdə, mən sizə deyirəm 8'in bölənləri hansılardır? Siz 8'i avtomatik olaraq nə edirsiniz? Bölürsünüz 1'ə, sonra 2'yə. 8 3'ə bölünmür deyə siz keçirsiniz növbətiyə bölürsünüz. 8'i bölürsünüz 4'ə. Düzdür? İndi bax, deməli, bax, bölmə şeyi nətər gedir, prosesi. 8'dir. 1, 2, 3, 4, 5. Neçəyə qədər sizcə? 8'ə qədər. 8'ə qədər. Həmin ədədləri, daha doğrusu həmin ədədi 1, 1 özünə qədər bütün ədədlərə bölürsünüz əslində. Düzdür? Evet. Siz bölünənləri götürürsünüz. Fikirləşdik ki, 8 1'ə bölündü, 8 2'yə bölündü, 4'ə bölündü və 8'ə bölündü. Deməli, bu bunun bölənləridir. Hə, indi mən n yazsam, o zaman nə olacaq? Neçədən başlayıb gedəcəm n-ə qədər? İlk bölən neçədir? 1. Bəli, birdən başlayacaq. 2, 3, ta ki gedəcək neçəyə qədər? N-ə qədər də düzdür. Evet. Bunu bölə-bölə gedəcəyik. Hə, vəssalam da nə olur olsun, bax, ilk bölən 1'dir. Biz başlanğıc qiyməti verməliyik. İndi buna n versək, bu n bizim daxil etdiyimiz ədəddir. O zaman bunlar da olacaq i. i-nin başlanğıc qiyməti 1 olacaq. Sonra nə olacaq i? i plus 1 olması lazımdır ki 2'yə keçsin, sonra 3'ə keçsin, sonra 4'ə keçsin. Hara qədər? Nə qədər ki i kiçik bərabərdir n. Bəli. Aydındır? N'ə qədər gedir. Hə, indi orada da bir dənə if verəcək təbii ki. Bunu silirəm. Baxın, ədədin bölənlərini tapacağım. Declare yazdıq. Input n'i daxil elədik. Və buna yenə də deyirik ki, bax, sənin başlanğıc qiymətin i 1'dir. Ha, bunu bil. Və while yazırıq buradan. i kiçikdir, bərabərdir n. Bu olduğu müddətdə neynəsin? Bölsün. Düzdür? Biz bəs bölsünü necə təsəvvür edəcəyik? Yəni bizə böləndə nələr lazımdır? N və i. Qalıqlı bölünənlər yoxsa tam bölünənlər? Tamam. Qalıqsız bölünənlər. Tam. Yəni bax belə yazacağıq da. Yəni əslində 8'i bax o zaman belə yazır da. 8 2'yə böləndə qalıqda 0 alınırsa, 8 1'ə böləndə qalıqda 0 alınır. 8 deyək ki 4'ə böləndə qalıqda 0 alınır. 8 8'ə bölünür, qalıqda 0 alınır. Düzdür? Axı amma 8'i mən 3'ə bölsəm qalıqda 0 alınmır. Düzdür? Mənə bu lazımdır. Yəni böləndə qalıqda 0 alınırsa, o zaman bax həmin bunlar böləndir. Üstünə bildirdim. Düzdür? Bölən deyil, yəni bunu böləndə bəli. Düzdür? İ'lərdə bunlar. O zaman bax bunu yazacağam. Yazıram ki burada bu aralıqda if, bax if verdim. Əgər həmin o i'ni i 1'dən başlayır, daha doğrusu n'i nədir? N'i nəyə bölürəm? i'yə bölürəm. Qalıq nədir? 0'dırsa, deməli tam bölünür də. Yəni tam bölünürsə deməli böləndir. Vəssalam. Output i.
8 1-ə bölünür. Bəli, 1-i çıxardacaq. 8 gələn dəfə 2-yə bölünməsi üçün sizcə burada nə yazmağımız lazımdır? Plus i 1. bərabərdir i plus 1. i bərabər i plus 1. Bəli. i olsun. 2 8 2-yə bölünür. Bəli, 2-ni çıxartdı. i oldu 3. 8 3-ə bölünür. Xeyr, bax false olacaq. i yenə də artması lazım. i olacaq 4. 8 4-ə bölünür. Bəli, 4-ü çıxartdı. Bu proses belə gedir. Hara qədər? 8-ə qədər. Təbii ki, 8 bir nümunədir. İstənilən ədədi yoxlaya bilərsiniz. Və burada yoxlayıram. Deməli 5 yazıram. 1 5. 5-in bölənləri düzdür. 36 yazıram. 36-nın bölənləri də burada görürüz. 1 2 3 4 6 9 12 18 və 36. Yəqin ki, başa düşdünüz ki, düz işlədi. Bu nə idi? Save edək. Ədədin bölənləri. İndi məsələmiz nədən ibarətdir? Məsələ bu şəkildə baxırıq ki, buradan ədədin bölənlərini tapdıq. Eyni zamanda gəlin buna baxaq. Sonra 6-ya qayıdacağım. Daxil edilən ədədin sadə və ya mürəkkəb və ya heç biri olub-olmaması. Yəni 1 də, yəni bir nə sadə, nə də mürəkkəbdir. Sizcə necə tapırıq ədədin hansı ədədlər sadə ədədlərdir? Yaxşı belə deyin. Sadəcə 2 böləni olanlar. Özünə və 1-ə bölünənlər. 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 1-ə və özünə bölünənlər, 2 böləni olanlar. Düzdür? Bəli. 2-dən çox böləni olan varsa Mürəkkəb. mürəkkəbdir. Əks halda deməli bir dənə böləni var da, yəni. O da 1-dir. İndi biz amma buradan bölənləri tapdıqsa, deməli bu üsuldan istifadə edib bölənlərin nəyini tapmalıyıq biz? Bölənləri taya bilərik də, bəli. Say bərabərdir 0. Doğru. Əgər bu Bəli. bölünürsə, o zaman neynəsin? Say artsın. Say 1-ə bölünür, bəli, say olsun 1. Say 2-yə bölünür, bəli, say olsun 2. Say 3-ə bölünür, yox, o zaman say artmasın. Say 4-ə bölünür, bəli, say artsın. 5-ə bölünür, yox, artmasın. 6-ya bölünür, yox, artmasın. 7-yə bölünür, artmasın. 8-ə bölünür, bəli, artsın. Və dövr bitsin. Axırda say bizə nə verəcək? 4. Düzdür? Əgər 8 yazmışıqsa da. Deməli, burada sayı yazdım. Baxaq, görək nəyə tapır. Bax, 8 yazıram. 8-in 4 dənə böləni var. Görürsünüz, burada çıxartdı. E-nin qiyməti 8, i-nin son qiyməti 9, sayı da çıxartdı. İndi ənənəvi üsuldan ekranda görmək istəsək, burada output yazaq. Sanki burada görəsiniz. 36 neçə dənə böləni var? 9 dənə. 36, 9 çıxartdı. 100-də də 9 dənədir. 100-də də 9 çıxardı yəni. Deməli, proqram işləyir. Biz, hətta bunu da save edirəm. Ədədin bölənlərinin sayını tapdıq. İndi bölənlərin sayını tapmışıqsa, sadə mürəkkəbi tapa bilərik. Bəli. Nətər? Bəli. Müəllim, 2-dən çox olub olmadığını if-nə verə bilərik. Harda verəcəyik? Ən axırda. Bir də False-dan ön sonra. axırda orada. Bəli, burada False-dan sayacaq, toplayacaq. Sayı tapdı ki, bu qədərdir. Ən nəhayət gələcək, yoxlayacaq. Həmin bu say bərabərdirsə 2-yə, ya da belə yazaq da, nə bilim necəsiz. Böyükdürsə 2-dən, ədəd nədir? Mürəkkəbdir. Sadə. Bunu dırnaq. Mürəkkəb. Düzdür, ekranda görmək istədiyimiz ifadəni dırnaq arasında yazırıq. Yox. Əks halda deyə bilərik, ədəd sadədir. Bəli. Xeyr. Bəs bir olsa nə olacaq? Bir dənə if qoymalıyıq. Bir dənə. Bir dənə də verməliyik. Bəli. Burada deməli ki, say bərabərdirsə 2, deməli nədir? Output, burada yazıram ki, ədəd sadə ədəddir. Bəs indi burada deyə bilərikmi, ədəd nə sadə, nə də mürəkkəbdir, yoxsa bir dənə if verməliyik? Deyərik də mən. Deyə bilərik. Say 2-dən çox deyilsə, false və 2 də deyilsə, o zaman birbaşa output verə bilərik də, düzdür? Yəni ədəd nə sadədirsə, nə də mürəkkəbdirsə, deməli nədir? Nə sadə, nə də mürəkkəbdir. Yəni 1-dir də. Düz deyil? Bəli. Yəni bir dənə növbəti if şərt blokuna ehtiyac yoxdur. Yazıb, oraya da yaza bilərsən, amma ehtiyac yoxdur yəni. Bu şəkildə yoxlayırıq. İndi başqa nəsə ifadə daxil etdiyimiz say yazmışıq burada.
Baxın, mən 8 daxil edirəm, ədəd mürəkkəbdir. 7 daxil edirəm, ədəd sadə ədəddir. 23 daxil edirəm, ədəd sadə ədəddir. 24 daxil edirəm, ədəd mürəkkəb. Yadınızdan çıxmaz mı? Xeyr. Əsas o alqoritm. Birinci təbii ki, bölənlərin sayını tapdıq, sonra sayda müqayisə edirik buradan. Yəni. Bu şəkildə o zaman yazıram ki, sadə mürəkkəb teması, özünüz bilərsiniz bunu yəqin ki. Hə, indi sizə bir dənə də variant deyəcəm. Uşaqlar, ədədin kvadrat olub olmadığı nətər yoxlaya bilərsiniz? Kök altına. Bölünüb Kök bölünmədi. altına salıb yoxlayırıq da. Kök altına. Kök altına salıb yoxlaya bilərsiniz. Aha, sonra Hmm, Özünə vurulduğunu ya da deməli bu burada qalsın. Buna qayıdacağam təzədən, amma gəlin onu yazaq. Deyək ki, mən bir dənə n ədədi daxil edirəm. Declare. Düzdür? N. Bunun kvadratını tapın demirəm ha. Təbii ki, bunun kvadratını tapmaq istəsəniz nə edəcəksiniz? N vuraq n yazacaqsınız, kvadratını en tapacaqsınız. vur en. Düzdür? Ha, buna ehtiyac yox. Bunu demirəm. Mənim istədiyim budur ki, kvadrat kökünü tapırıq. Yəni daha doğrusu kvadratdırmı? Yəni 16 kvadratdır 7 çıxarsın. 36 kvadratdır 7 çıxarsın. 17-dən o çıxarsın. Bunu yoxlayırıq. onda output kök n yazırıq. Nətər yaza bilərik? Bax, məsələn, mən daxil etmişəm 16. Gəlin riyazi başa düşməyə çalışaq, sonra deyin. Bu kök adda 16 kvadratdır da, düzdür? Bəli. Bu arada bunun kvadrat ifadəsini proqramda necə yazacağıq? Necə yaza bilərik? Fraktal. Belə yaza bilərik uşaqlar. Square root SQRT deyirik. Bundan təbii ki 4 çıxır. Amma bu tərəfdə qalsın. Bəs riyazi olaraq bir dənə riyaziyyatınızı görək. Nətər edə bilərsiniz? Kök. Ha, bunun kökdən nətər çıxarda bilərik? 36 şuradan böyüksə. Belə bir şey. Kök altında 4 vurulsun 4 ya da ne? 4'ün kvadratıydı yəni. Burada nə var? Bax burada. 2 var. 2. Bəli. Bunu 16 üstü 2'də 1 deyə bilirik. Bəli. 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 Belə. Bu da 16 üstü 0,5 ola bilər. Bəli. Bəli. Vəssalam. 16 üstü 0,5'i də biz belə yazacağıq da. Hə. Bir dənə var, eyni şeydir. Bax, artıq bu hazır kod tamam var, bu bilin. Amma bu riyazi olaraq baxdıqda məsələyə. 16 üstü 0,5'də yaza bilərsiniz. Və yaxud da ki, 16 üstü 1 bölə 2 də yaza bilərsiniz. Bu nəyə görə vacibdir uşaqlar? Bu square root dediyimiz ikinci dərəcədən kök olanda işləyir. Bəs mən üçüncü dərəcədən kök verəndə axı bu işlədəməyəcəm. O zaman bax, onu bu üstündən edə biləcəksiniz. 16 üstü 3'də 1 bərabərdir. Nə yazarsınız? 16 1 bölə 3. Düzdür? Bu şəkildə yazılır. 1 bölə 3. İndi bunun belə bu şəkildə yazmaya ehtiyac yox. Çünki bunun qalıqları gedəcək deyə ən yaxşı mötərizə içərisində 1 bölü 3 yazmanız yetərlidir. Hə, bunu tapdıq. Sonra Sıfırsa kök adda 16-nı, bax kök adda 16-nı 1-ə böləndə qalıqda nə alınır? 5'le. 5. 0. 1-ə bölünür də, yəni bölünürsə 0 alınır da. Bəli. Yaxşı, kök adda 20-ni 1-ə böləndə neçə alınır? 0. Niyə 0? Necə 0 aldı? 20 axı kökdən çıxmır. Kök adda 20-də nə çıxacaq təxminən? 2 kök 5. Yox, kökü çıxardandan sonra 4 tam neçə çıxmayacaq? Deyək ki, 4 tam 21, məsələn deyirəm, belə bir şey çıxdı. Axı bunu 1-ə böləndə qalıqda 0 alınacaq. Xeyr. Alınır da belə. Hə, o zaman ədədi 1-ə, kökaltı ifadəni 1-ə böləndə qalıqda 0 alınırsa, bu kvadratdır.
Əks halda kvadrat deyil də. Yaza bilərik. Bəli. Bəli. Başlayaq o zaman yazmağa. Deməli, baxın uşaqlar, burada bax, if verəcəyik. If. Ne yazıram? Həmin n-i necə yazacağıq? Dedik ki, n 1 bölü 2/5. 0.5 düzdür. 5 və Ha? Faiz 1 bərabərdirsə 0-a. Ədəd kvadratdır. Bəli. Kvadratdır. İndi səhvlərlə sual verəcəm. Əks halda ədəd kvadrat Deyil. deyil. Player'i yaza bilər. Bir dənə n işlətmişiksə n-i yazdım buradan. Və yoxlayıram. 16 ədəd kvadratdır. 17 ədəd kvadrat deyil. Yaxşı variantdır. Bəli. Uşaqlar, irəliyə doğru bunun fərqli üsullarının özü onsuz tapacaqdır. Yəni, bu bir üsuldur sadəcə. Amma ikinci bir üsulu indi eləməyimiz lazımdır. İkinci üsulu bir sizə dedimi bura qaydacam. Hara qaydırdım? Sadə. Bax bura. Gəlin bunu kopyalayaq. Sizcə ədədin bölənlərinin sayını bilməklə biz ədədin kvadrat olub olmadığını tapa bilərik. Elə bir şey ağlınıza gəlib indiyə kimi. tapa bilərik. Necə? Əgər yəni sadə ədəddir, sonsuz kvadrat ola bilməz. Bir şey kvadrat ola bilməz. Mürəkkəb ədədlərdən də Məsələn, 4-ün kvadratı 16 eləyir. 4-ün üstündə 2 kimi yaza bilərik. Tamam, 5'in üstündə 2 yazarsan 25 edəcək. 6'ın üstündə 2 yazarsan 36 edəcək. Onlar zaten hansısa bir ədədin kvadratından onsuz da kvadratdır da. Kvadrat kök çıxır. Özü özünə bölünür. Uşaqlar, çox maraqlı bir şey deyəcəm sizə. Buna fikir verməmisiniz indiyə qədər. Amma bu yəqin ki sizə bundan sonra yadınızdan... Bölənlərin sayını olmağına tapa bilərik. Bölənlərin nəyini? Sayının tək olmağı ilə. Ay, sağ ol. Burada bax, uşaqlar, yazırıq nəyə? Məsələn, nümunələr yazırıq. 4, 5, 7, 9, 12, 16, 25, 36. Bu qədər bəlkə də çox oldu, amma eybi yoxdur. Bunu da gəlin yazaq, elə qabağından yazaq. 4-ün bölənləri nədir? 1-dir, 2-dir, 4-dür. 5-in bölənləri 1-dir, 5-dir. 7-in bölənləri 1-dir, 7-dir. Düzdür? 9-un bölənləri 1, 3, 9-dur. 12-in bölənləri 1-dir, 2-dir, 3-dür, 4-dür, 6-dır, 12-dir. 16-ın bölənləri 1-dir, 4-dür, 16-dır. 25-in bölənləri 1-dir, 5-dir, 25-dir. 36-ın bölənləri 1-dir, 2-dir, 3-dür, 4-dür, 6-dır, 9-dur, 12-dir, 18-dir. 36 hamısını yazdıq. 18-dən yazdım. 16'da deyəsən 8 oldu. 16'da nə var? 2 qalır. Ha, bir dəqiqə. Hə, də nə yazır? 1, 2, 4, 8, 16. Uşaqlar, indi bax, bir dənə belə bir şey qoyuruq. Buradan baxaq. Gəlin bunları sayaq görək ki, neçə dənə böləni var. 4-ün böləni 3-dür. 5-in böləni 2-dir. 7-in böləni 2-dir. 9-un böləni 3-dür. 12-in böləni deyəsən 6-dır. 16-ın böləni 5-dir. 25-in böləni 3-dür və 36-ın böləni 9-dur. Bura qədər aydındır hər kəsə. Bəli. İndi baxırıq nəyə? 4-ün bölənlərinin sayı nədir? sadə. 3-dür. Tək. 3-dür, bəli, tək. Təkdir. 5-də cüt. Cüt. 7-də Cüt. 9-da tək. 6-da cüt.
5'də, daha doğrusu 16'da tək. Düzdür? 25'də Evet. 3 dənədir təkdir və 9'da da təkdir. Tək olanlara baxın uşaqlar. Kvadratdır, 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 kvadrat. Deməli neynədik uşaqlar? Tapdıq ki, ədədin bölənlərinin sayı tək saydadırsa, ədəd kvadratdır. Aydındır? Biz onda bax burada bölənlərin sayını tapırıq. Burada sayırıq da. Bir yaxı sadə və mürəkkəbi tapmışdıq. İndi də bax həmin qayda kimi iflə yazacağıq. Deyəcəyik ki, bölənlərin sayının tək cüt olduğunu nətər yazacağıq? Bölünməyin bura bərabər olmaq. Bərabər, bəli, bərabərdir 1-dirsə, deməli nədir? Output ədəd kvadratdır. Əks halda kvadrat deyil. Ədəd kvadrat deyil. Aydındır? Evet. Yoxlayaq. 16 ədəd kvadratdır. 36 ədəd kvadratdır. 65 ədəd kvadrat deyil. Bu şəkildə yazdıq. Deməli, bax, bu da bizim növbəti, ədədin kvadrat olub olmadığını tapan növbəti məsələ. Amma yenə də burada iş bitmir. Təbii ki, fərqli versiyalarla bir neçə yaza bilərsiniz. Bunu da yazdıqsa, bizim nəyimiz qaldı? Ədədin bölənlərinin tapılması. Sadəcə Real altı qaldı. tapılması. Ədədin faktorialının tapılması. Faktorial nə deməkdir? Yani o Birdən olan həmin rəqəm birdən bütün həmin rəqəmlər kimi həmin bütün ədədlərin vurulması. Bəli. 4 faktorial nə deməkdir? 1, 4. 2, 13 budur. N faktorial 1 vura 2 vura 3. Vuraq nə? N minus 1. Düzdür? Vuraq N. Razısınız? Bəli. Allah da sizdən razı olsun. Deməli, yoldaşlar, baxın, burada nə faktorial olur olsun, hamısı birdən başladı. Düzdür? Hara qədər getdi? Ədədin özünə qədər. Biaqki məntiq kimi yaza bilərik. İ'nin başladarıq birdən. İkisi bərabər deyin. Doğru? Evet. Bura qədər hər şey aydındır da. Yəni, bu məntiqi artıq işlətmişik. Yəni. N'ə qədər getdi, İ'də birdən başladı. Gördük ki, həqiqətən birdən başladı. Və hər dəfə nə var burada? Hər dəfə hasil var. Vurma var. Biz bayaqçılarda sayda toplama idi. Sayda deyək ki, 1 vahid artırırıq. Cəmdə A qədər artırırdıq. Burada isə hasildir. Hasilə vuracağıq. İndi cəmin sayın başlanğıc qiymətini 0 qoydu. Çünki 0-ın üstünə məsələn 5 gəldik. Amma hasilin başlanğıcını 0 qoysaq və 1 qoymalıyıq. burada 5-ə vursaq 0 edəcək. Gələn dəfə 0-ı 4-ə vuracaq, yenə 0 edəcək. Odur ki, başlanğıc nə qoyacağıq? 1. Hasil də deyib h-dan işarələyə bilərsiniz. H bərabərdir 1 və hər dəfə də nə edəcəyik? Bax, h-ı vuracağıq i-yə. Mənimsədəcəyik h-a. i də təbii ki, 1 vahid artacaq ki, növbət dəfə 2-yə keçsin, sonra 3-ə keçsin, sonra 4-ə keçsin, 5-ə keçsin. Hara qədər? Bu şərt ödəndiyi müddətdə. N-ə qədər. Yazırıq. Ctrl N. Clear deyirəm. Input deyirəm. Və başlanğıc qiymətləri burada qeyd edirəm. i-ni bərabər edirəm 1-ə və h-ı bərabər edirəm 1-ə. Düzdür? Şərtimizi verə bilərik, şərtimizi verə bilərik. While-dan istifadə edirik və deyirəm ki, i kiçikdir, bərabərdir n olduğu müddətdə buradan gəlirəm. Neyniyək? Siz deyin. Həmin bu h-ı vuracağıq i-yə. Bırak iyi. Sonra Bir vahid yok. i də artsın da, düz deyil. Evet. Bir var. Bunu vura gəlsin, ən axırda mənə h-ı versin. Output posta gəlirəm, bir dənə h-ı da ekranda göstərsin. Burada yazdıqsa biz n-i, i-ni, h-ı bura qeyd edirik. Vergüldə unutmuruq. Bu yazdıq yəqin ki. Yoxlaya bilərəm. 6 faktorial 720 verir, bəli. 5 faktorial 120 verir, bəli. 3 faktorial 6 verir, bəli. Deməli işləyir. Və bir dənə bunu da yoxlayıram. 0 faktorial nə verəcək? 0. 1. Bir. 0 faktorial 1-dir. 1 verməlidir. Bəs burada nə verəcək? Bir. Bu da Burada da 1 verəcək. Niyə? Çünki n-i mən 0 daxil elədim.
i 1-dir. Burada deyirəm ki, 1 sıfırdan kiçik bərabərdir. Yox, o zaman h-ı versin. H da nədir? H da 1-dir də. Düzdür? Yəni burada da düz işləmiş oldu. Uşaqlar, bir dənə də bunun başqa variantını deyirəm. Onunla da yekunlaşdırırıq. N faktorial yazıram. Faktorial 1. Bir də məsələyə belə baxa bilərik də. Hanı o bizim yazdığımız nümunəmiz buradadır. Biz nədik buradan? 1 vuraq, 2 vuraq, 3 vuraq, 4 vuraq, 5 getdik. Bir də belə gedə bilərik sizcə. 5 vuraq, 4 vuraq, 3 vuraq, 2 vuraq, 1. Bəli. O zaman neyniyəcək? Bax, gördünüz bu bir vahid azala gedir də hər dəfə, düzdür? N-i biz 5 daxil edərsək, bəli, N tıxa 1. Qaydası ilə gedəcəyik. Bu heç. Bunu tapdıq. Bir vahid azala gedir. H-ı da təbii ki vuracağıq N-ə. Bunu da getdi, bu da getdi. Bəs netiyə hara qədər gedəcək? Bu proses nə qədər gedəcək? 1-ə kimi. Yəni N böyükdür 0. Olduğu müddətdə bu işi görsün, hə? Çünki 5 burada 4-ə, 3-ə, 2-ə, 1-ə, axırda N olacaq 1, 1-dən 1 çıxacaq, N olacaq 0, 0 0-dan böyükdür yox, dövr bitəcək. Bax, bunu tərsinə olaraq elə yaza bilərik. Gəldim, bəs dedim, bura N-i daxil edim. Bax, i-siz yazıram. H-ın 1 yenə götürürəm. Başlanğıc qiyməti N böyük 0 götürürəm. N böyükdür 0 götürdüm. H-ı vurdum, i-yə yox, artıq N-ə vururam. Və i-ni yox, artıq nə edirəm? N-i azaldıram. 1 vahid azaldacağında gəlir. N tıxa. Və yoxlayıram. 5, 120 verdi. N faktorial. Valla bununla bağlı sual var. Xeyr. O zaman bir dənə də bir dəyişiklik edeyim. İndi mən 5 vuraq, 4 vuraq, 3 vuraq, 2. 1-ə vurmadan da nəticəni ala bilirəm. Bəli. Ola bilər ki. Yəni buna vurmağıma bir dənə dövr əlavə işlədəcəm deməkdir də, düzdür? Bir dövr əlavə. Bir dövr əlavə də əlavə vaxtın getməsi deməkdir də, düzdürmü? O zaman M1-ə niyə vurum ki? Yəni ona heç zamana xərcləməyə ehtiyac yoxdur. O zaman 1-ə də yaza bilərsiniz. M böyük 1 də yaza bilərsiniz. Aydındır? Bəli. Bu şəkildə də yoxlaya bilərsiniz. Sadə bu, adətən belə yazırıq da yəni. Belə, uşaqlar, mənim nəzərdə tutduğum məsələlər bunlar idi. Buna aid və yaxud da ki, əlavə verəcəyiniz nəsə bir sualınız varsa, buyurun, cavablandıraq. Bu arada Aynurə, Nuray, Onur, Zəhra, Cəfər, Məhəmməd və qoşuldular bura. Yoxdur sualınız? Xeyr, Xeyr, mənim hələlik. Faydalı oldu, nəsə öyrəndik? Bəli, Bəli, müəllim. müəllim. Çox sağ olun. Bəli. Əla, uğurlar. Mən yenə də sualları sizə atacağım. Hətta videonu da ataram. Digər yoldaşlar da baxarlar bir daha istəsələr. Müəllim Oldu əlavə inşallah. sual atacaqsınız. Ehtiyat olaraq. Əlavə sual da atacağım sizə, bəli. Oldu müəllim. Oldu, hələlik. Görüşərik. Özünüzə müğayət. Sağ ol. Sağ olun müəllim. Sağ ol. Sağ ol. Sağ ol. Sağ ol.